vaxtınız xeyir olsun. İstəkli izləyicilər, Diqqət Mərkəzindən Nigar Sabirqızının təqdimatında baxırsınız. Azərbaycan ordusunun hərbçiləri Fərrux kəndi ərazisində insan qalıqları aşkarlayıb. Mövzunu Demokratiya və İnsan Hüquqları Komitəsinin sədri, hüquq üzrə fəlsəfə doktoru Çingiz Qənizadə ilə müzakirə edəcək. Hoş gəlmiş Çingiz Məhəmm stüdyomuza, hoş gördük sizi. Çingiz Məhəmm, Fərrux kəndi ərazisində aşkarlanan insan qalıqlarının 1-ci Qarabağ müharibəsi dövründə şəhid olmuş azərbaycanlılara məxsus olduğu bildirilir. Əvvəlcə onu soruşmaq istəyirəm ki, bu Ermənistanın 1-ci Qarabağ müharibəsi zamanı hərbi cinayətlərə yol verdiyini sübuta yetirmək üçün daha bir fakt hesab edilə bilərmi? Sözsüz bu faktlardan biridir və belə hesab edirəm ki, hələ bu cür faktların biz yeni-yeni faktların şahidi olacağıq. Hı -hı. Və bundan öncə də artıq biz bir neçə kənddə Kəlbəcər istiqamətində Xozavəndin edili kəndi ərazisində insan qalıqları olan kütləvi məzarlıqlar Hı -hı. tapmışıq və bu Ermənistanın cinayətləri dedikdə Ermənistanın cinayətləri saysız hesabsa, amma beynəlxalq hüquqla tənzimlənən və qadağan olunan soyqırım cinayətlərinin tərkib hissəsi kimi də bax bu qeydə alınır və belə hesab edirəm ki, bu istiqamətdə işlər aparılmalıdır. Hələ Fərrux kəndi kiçik bir kənd olmaqla bərabər onun ətrafında, yaxınlığında da elə Azərbaycan ordusu bu ərazini nəzarətə götürdükdən bir ya iki gün sonra insan qalıqları olan bir kütləvi məzarlığın tapılması bizi ona deməyə əsas verir ki, hazırda Rusiya sülh məramlarının nəzarəti altında olan ərazilərdə və eyni zamanda tam minalardan təmizlənməmiş ərazilərimizdə bu cür kütləvi məzarlıqların tapılmasının şahidi olacaq. Çingiz bəyəm, sabah 31 mart biz ermənilərin Azərbaycanlara qarşı soyqırımı gününün daha bir tarixini qeyd edəcəyik. Və yeri gəlmişkən mən soruşmaq istəyirəm, hazırda, yəni bu zamanda aşkarlanan bütün bu kütləvi məzarlıqlar da soyqırım hesab edilə bilərmi? Ümumiyyətlə, beynəlxalq hüquqda hansı hallar soyqırım adlandırılır? Bilirsiniz, bu hamısı soyqırımdır və ermənilərin Azərbaycanlara və türklərə qarşı törətdiyi soyqırımdır. Və soyqırım cinayətləri də həm yerli qanunvericiliklə qadağan olunan əməllərdən biridir və insanlıq və bəşəriyyət əleyhinə törədilən cinayətlər fəslindəndir. Və Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 103-cü maddəsi də soyqırım cinayətləri nədir və ona görə nəzərdə tutulan cəzanı haqqında deyir. Soyqırım cinayətləri ümumiyyətlə bir milli, etnik, irqi və dini baxışlarına görə bir qrupa və yaxud da ki, xalqa qarşı törədilən cinayətlərdir. Bu cinayətlər özündə ehtiva edir bu qrupun tamamilə və ya qismən məhvinə yönələn hərəkətlər, eyni zamanda bu qrupun sağlamlığına zərər vura bilən hərəkətlər, eyni zamanda bu qrupun tamamilə və ya da qismən ölməsi üçün bir şəraitin yaradılmasından söhbət gedir. Məsələn, konsulagerlər, aclıqda saxlamaq, soyuqda saxlamaq və s. Eyni zamanda doğuşların qadağan olunması və körpə uşaqların bu qruplardan, bir qrupdan alınıb digər qruplara verilməsi soyqırım cinayətlərdir. Və soyqırım cinayətlərinin də birbaşa iştirakçıları var və onun təhrikçiləri var və Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 103-cü və 104-cü maddəsi məhz bu cinayətlərlə bağlı bu cinayətləri təfsir edir. Amma mən bayaq beynəlxalq cinayətlər dedim. İlk dəfə soyqırım cinayətləri, vaxtımız varsa biraz qoyun keçmişə ekskursiya eləyim. İkinci Dünya Müharibəsindən sonra faşistlərin Avropada törətdikləri bu cinayətlərə görə artıq yavaş-yavaş cüzərtləri meydana gəlməyə başladı və 44-cü ilə qədər soyqırım cinayət anlayışı yox idi. İlk dəfə yahudilərə qarşı Alman faşistlərinin Avropada törətdikləri cinayətlə bağlı olaraq Amerikada Müdafiə Nazirliyində çalışan Lenken adlı bir yahudi, Polşadan olan yahudi soyqırım cinayətləri ilə bağlı ilk dəfə araşdırmaları başladı və sonra artıq bu soyqırım cinayətləri 45-ci ildə Nürnberg prosesində ifadələr işlənməyə başladı. Amma bu yenə də konkret olaraq bir cinayət özü nədir və bu nə qadağan edir anlamına gəlmirdi və ifadələr var idi. Amma 1946-cı ildə artıq Birləşmiş Millətlər Təşkilatı yarandıqdan sonra
bir neçə dövlət, Kuba, Panama və Hindistan, hansı ki özləri də soyqırıma qismən məruz qalmışlar, bir qətnamə layihəsi hazırladı. O zaman bu qətnamənin müzakirəsi zamanı bu soyqırımı törədən dövlətlər, bilirsiniz ki, məsəl üçün İngiltərənin koloniyası olub Hindistan və s. Bunlar biraz şübhə ilə yanaşırdılar, qorxurdular və razılıq vermirdilər. Amma 1948-ci ildə dekabr ayının 9-unda soyqırım cinayətlərinin qarşısının alınması və onun cəzalandırılması ilə bağlı konvensiya qüvvə indi və bizdə olan məlumata görə bugünə qədər artıq 150-yə yaxın ölkə bu konvensiyaya qoşulublar. O cümlədən Azərbaycan Respublikası da 31 may 96-cı ildə bu konvensiyanı ratifikasiya etdi. Yəni qoşulan dövlətlər sırasına gəldi və maraqlıdır ki, Ermənistan da qoşulub mu bu konvensiyaya? Bəli, qoşulubdu, amma bir şey deyim ki, sonralar 68-ci ildə artıq noyabrın 26-sında dünya belə qərar qəbul etdi. Birləşmiş Millətlər Təşkilatı belə bir qərar qəbul etdi ki, insanlıq əleyhinə və soyqırım cinayətləri törədən şəxslərə qarşı cinayət təqibi müddəti anlamını götürülür və yəni üstündən nə qədər keçməsindən asılı olmayaraq bu adamlar mühakimə oluna bilərlər. Elə faşist Almaniyasında bu soyqırımı həyata keçirdənlər 90-cı illərə qədər Cənubi Amerikada və digər ölkələrdə təqib edilirlər. Bu da yəni humanizm təntənəsi kimi dəyərləndirilə bilər. Amma bunun tətbiqində müəyyən problemlər var və mən qeyd edeyim ki, bir Haqa məhkəməsindən biz danışırıq, amma biz Haqa məhkəməsində yəni bu qəbildən olan cinayətləri ermənilərin soyqırım məsələ bizə qarşı törətdikləri soyqırımını Haqa məhkəməsinə verə bilmirik. Çünki burada biz qoşulmamışıq, müəyyən prosedurlar var, amma bir beynəlxalq cinayətlər məhkəməsi var və bu da deməli Romada yaradılıbdı 98-ci ildə və orada qeyd olunur ki, bunun nizamnaməsi qəbul edildikdən sonra və yer gəlmişkən deyim ki, Beynəlxalq Cinayətlər Məhkəməsinin nizamnaməsi də 2002-ci ildə daha doğrusu qəbul olundu və qeyd olunur ki, bu nizamnamə qəbul edildikdən sonra törədilən soyqırım cinayətlərinə Beynəlxalq Cinayət Məhkəməsi baxar. Burada da deməli, bu cinayətlər 2000-ci ilə qədər olduğuna görə biz bunu qeyd edə bilmirik, amma bir şey qeyd edeyim ki, başqa bir praktika var. Birləşmiş Millətlər Təşkilatının hərbi tribunalları deyilən bir anlam var. Və bu dövlətlər arasında gedən müharibə zamanı soyqırım cinayəti törədilən dövlətlərə qarşı fərdi qaydada bir tribunal yaradılır. Biz bunu Ruanda təcrübəsində görmüşük 94-cü ildə, 93-cü ildə Yugoslavada, Sierra Leone'da və digər hallarda bu cür tətbiqlər, Livanda terror aktı ilə bağlı belə bir mühakimənin aparılması üçün hərbi tribunallar yaradılıb. Yəni burada artıq müddətdən söhbət getmir. Və Azərbaycan da Birləşmiş Millətlər Təşkilatının tam və bərabər hüquqlu üzvü olduğuna görə biz bax indi söhbət açacağımız bu kütləvi məzarlıqlar məsələsində biz Birləşmiş Millətlər Təşkilatının fərdi hərbi tribunalın yaradılmasına cəhd göstərə bilərik və bu da yəqin ki kifayət qədər yerli bizim hüquq mühafizə orqanlarının topladığı və onun yəni tam şəkildə artıq sübutlar təsdiq olunduqdan sonra hazırlanan sənədləri Birləşmiş Millətlər Təşkilatına verməklə ermənilərin azərbaycanlılara qarşı 90-cı il və yaxud da ki, ondan sonraki dövrlərdə törətdikləri soyqırımlarla bağlı biz xüsusi bir məhkəmənin açılmasına nail olmağa çalışa bilərik. Çingiz, mən bu məsələlərə qayıdacağım, amma hər kəs bilir ki, 1-ci Qarabağ müharibəsi dövründə 4000-ə yaxın azərbaycanlı itkin düşüb və hələ də heç bir məlumat yoxdur. Bəli. Və təbii ki, indi onların yaxınları bu Fərrux kəndi ərazisində tapılan insan qalıqları aşkarlandıqdan sonra onları da maraqlandırır ki, bu qalıqların konkret kimlərə məxsus olduğunu öyrənmək üçün hansı işlər həyata keçiriləcək? Yəni burada prosedur qaydaları necədir? Bu konkret kimə məxsus olduğu necə müəyyənləşəcək? Siz Nigar xanım dəfələrdən bu mövzuda yəni verilişlər təşkil etmişsiniz. Bilirsiniz ki, bizim 1-ci Qarabağ savaşı dövründə əsir və itkin düşən soydaşlarımızın taleyinin, yəni biz ümid edirdik ki, bu gec-tez açılacaqdı bu məzarlıqlar və s. Onların kimə məxsus olmasını müəyyən etmək üçün Ulu Öndərin dövründə əsir və itkin düşmüş, girov götürmüş vətəndaşlarla əlaqədar dövlət komissiyası yaradıldı. Və mən də bir 15 il o komissiyanın üzvü olmuşam və o komissiyada deməli yaxınlarını, əzizlərini
itkin kimi, yəni itirmiş insanların hamısından DNK analizləri götürülüb. Və indi tapılan məzarlıqlardakı bu qalıqların kimə məxsus olduğu məhz o uyğunlaşdırılacaq. Bu uyğunlaşdırma artıq fərdi insan əməyi deyil. Bu müasir tibbi texnologiyalar bunu uyğunlaşdırır. Və ümid edirəm ki, biz bu qalıqları tapılan bizim soydaşlarımızın böyük əksəriyyətinin yaxınlarını və qohumlarını tapa biləcəyik. Bunun digər mənəvi tərəfi də var. Və biz bilirik ki, 3890 nəfər insanın taleyi qaranlıqdır birinci Qarabağ savaşından sonra. Və insanlar sadəcə əzizlərinin başına nə gəldiyi, harada dəfin olduğunu bilmək istəyirlər. Minlərlə, yəni sağ qalan insanlar, o itkin düşənlərin. O baxımdan biz onların da, yəni dövlət səviyyəsində bu qalıqların kimlərə aid olduğunu müəyyən edib, ailə üzvlərinə bildirdikdə, təbii ki, həm də böyük insanların böyük hissəsinə bir mənəvi rahatlıq vermiş oluruq. Amma digər hüquqi tərəfdən biz əlbəttə ailə üzvləri var, valideynləri, sağ qalanlar indi var, həyat yoldaşları, uşaqları. Amma digər tərəfdən biz hüquqi bazanı gücləndirməliyik və biz bunu o qədər professionalcasına etməliyik ki, sabah biz bunu bayaq dediyim kimi biz Birləşmiş Millətlər Təşkilatı qarşısında hərbi bir tribunalın fərdi qaydada yaradılması ilə bağlı israrlar etdikdə bu sənədlər hər bir o susan vicdanları oyatsın və onlar artıq bunun qarşısında yox deyə bilməsin. Birincisi, presedent var, 4-5 dənə bu cür hərbi məhkəmələr yaradılıb Birləşmiş Millətlər Təşkilatı tərəfindən. Amma mən sizə deyim ki, Azərbaycanda olan və Azərbaycanda bu soyqırıma məruz qalan insanların sayı digər o 4 məhkəmədə məruz qalanların, soyqırıma məruz qalanların sayından qat-qat çoxdur. Və belə olan halda və dünya təcrübəsində presedent olduğu halda və bayaq qeyd etdiyim kimi qətnamələrin BMT tərəfindən qəbul edilməsi olduğu halda mən ümid eləyirəm ki, Azərbaycan bütün bu cür məzarlıqların açıldıqdan sonra, minalanmış sahələrdən sonra, bu Rusiya sülh məramlarının nəzarətində olan ərazilərdə və s. toplandıqdan sonra biz belə bir məhkəmənin keçirilməsi üçün Birləşmiş Millətlər Təşkilatı qarşısında israrla çıxış edəcəyik və yəqin ki, bizi də dəstəkləyən xeyli dövlətlər olacaq. Ən azı Qoşulmama Hərəkatının üzvləri, 100-120-yə yaxın dövlət həm bizim haqq savaşımızda yanımızda oldu, həm də ki, bu cür məsələlərdə, elə bu günlərdə İslam Əməkdaşlıq Təşkilatının 4 qitənin 57 dövləti Qarabağda və regiondakı vəziyyətlə bağlı Azərbaycan yanında olduqlarını bildirdilər. Yəni, BMT-də mən inanıram ki, yüzlərlə dövlət belə bir tribunalın açılmasında Azərbaycana dəstəkçi ola biləcəklər. Çingiz nəm, ümumiyyətlə, insan qalığının kimə məxsus olduğunun aşkarlanması prosesi neçə müddət davam edir? Yəni, onların, mən bilirəm ki, itkin düşənlərin yaxınları indi bizi izləyirlər və hər kəsə maraqlıdır ki, yəni, bu neçə müddətdən sonra müəyyən oluna bilər ki, bu bu şəxs aid qalıqdır. Deməli, dövlətin tapşırığı əsasında mən bayaq qeyd etdim ki, Ulu Öndərin dövründə belə bir komissiya yaradıldı və o vaxt komissiya qarşısında tələblər qoyulmuşdu ki, əzizini və yaxınını itirən hər bir kəs daha çox yaxın qohumlar, yəni valideynlər varsa valideynlərdən, övladlar varsa övladlardan DNK analizləri götürsün. Bugün bizim həmin komissiyanın bazasında minlərlə bu cür DNK analizləri var. Yəni işin müəyyən hissəsi görülüb. İndi qalıqlardan analizi götürəndə artıq kompüterdə yoxlama nəticəsində hansı analizə uyğunluq məsələsi yəni ortaya çox da uzun proses deyil. Bəli, çox da uzun bir proses deyil və başqa bir məsələ də var ki, bu hadisədə şahidlər var. Bax, sizin də televiziyanın əməkdaşlarının açdıqları o görüntülər, ondan sonra Kəlbəcərdəki o kütləvi məzarlıqların açılması, tunel əməliyyatı zamanı həlak olanlarımızla bağlı o şahidlərin ifadələri də əsas verir ki, burada 20 nəfər güllələndi, onlar kimlər idi və daha çox yaxınlaşdırılır ki, burada nəticə əldə olunsun. O baxımdan mən ümid edirəm, hər açılan qəbirdəki analizlərin götürülməsi işin artıq 50% həll olunubsa bir 50% deməkdir. Və bu baxımdan da yəqin ki, komissiya və dövlət üzərinə düşən vəzifəni layiqincə yerinə yetirməkdə davam edəcək ki, tezliklə ailə üzvlərinə bildirilsin ki, hansı kəndin ətrafındakı məzarlıqdakı qalıqlar kimə məxsusdur. Və yəqin ki, biz bir şey də deyim, indi biz yerdə qalan digər problemləri də mərhələ-mərhələ həll etdikcə, bu qalıqlar tapılan ərazilərdə yəqin ki, bir memorial komplekslər qoyulacaq. İnsanlar ora ziyarətə gedəcəklər. Acı təəssüf hissi ilə getsələr də bu bizim tariximizdir və qan yaddaşımızdır və o ziyarətgahlara gedəcək. Ona görə sizin suala cavab olaraq deyim ki, işin böyük hissəsi görülüb. Və bu baxımdan ümid edirəm, yaxın bir ay, iki ay ərzində qalıqların kimə məxsus olduğunu dövlət müəyyən edə biləcək. Çingiz müəllim, daha bir maraqlı sual. Siz qeyd etdiniz ki, təbii ki, Erməni
Ermənistanın bu tör etdiyi cinayetleri biz beynəlxalq məhkəmiyə verə bilərik və sübuta yetirə bilərik. Bu fərdi halda, deyək ki, o qətlə yetirilən və yaxud itkin düşən kiminsə yaxını bunu fərdi surətdə beynəlxalq məhkəmiyə müraciət edə bilərmi, yoxsa bu dövlət səviyyəsində olmalıdır? Bu dövlət səviyyəsində olmalıdır. Mən sizə bir şey deyim, cənab prezidentin dekabr ayının 14-də Brüssel səfəri zamanı cənab prezident Avropa İttifaqı Şurasının prezidenti Charles Michel'in təşəbbüsü ilə və təklifi ilə 8 erməni əsrin geri qaytarılmasına cavab olaraq bizim 1-ci Qarabağ savaşında itkin düşənlərimizin taleyi ilə bağlı məzarlıqların yerinin verilməsini tələb etdi. Amma hələ də heç bir məlumat təqdim. Belə o vaxt biz dedik ki, Ermənistan bunu etməyəcək. Çünki Ermənistan bunu etməklə soyqırım cinayətləri törətdiyini etiraf edəcək. Amma Paşinyan buna razılıq verib və ilkin danışıqlarda da bu var idi və biz 8 əsri də geri qaytardıq. Amma bilirsiniz, mən bir şey deyim, Paşinyan əgər ağıllı hərəkət etsə, burada söhbət fərdlərdən gedir. Bu cinayəti törədənlər, onu təhrik edənlər və hətta mən xatırlayıram, elə sizin studiyada idi, Rusiya Müdafiə Nazirliyinin baş qərargah rəisinin Mavinin bir danışığı tutulmuşdu ki, xarici müşahidəçilər gəlir, ona qədər əsirləri kənara aparın və gülləliyin izi itirin. Yəni bu əmri icra edənlər, əmri verənlər, bunlar məsuliyyət daşıyırlar və bu baxımdan Paşinyan bugün radikal müxalifət qüvvələri olan Sarkisyan, Kasaryan və digər tanıyanlar kimi və digərlərini aradan götürmək üçün və özünün də imicini və Ermənistanın da indiki siyasi hakimiyyətinin imicini qaldırmaq istəyirsə, o, bu məsələdə beynəlxalq hüququn tələbləri prizmasından normal addım atmalıdır. Üzərinə götürdüyü öhdəliyi yerinə yetirməlidir. Düzdür, minalardan bağlı yanlış məlumatlar evet. verməkdə davam edirlər. Amma bunu etməklə o indiki hakimiyyəti bu problemdən qoruya biləcək. Çünki bu baş verən hadisələr, hətta vandalizmin özü də bizim bu ərazilərimizin işğal dövründə vandal hərəkətlərin məruz qalması Sarkisyan və Kasaryan dövrünə təsadüf edir. Ona görə Ermənistan siyasi hakimiyyəti ağıllı addım ataraq özünün siyasi dividendi daha da belə deyək, təmin etmək üçün, qazanmaq üçün və demokratik birliyimiz qazanmaq üçün o bu addım atmalıdır və bizim bu kütləvi məzarlıqların yerini deməlidir. Çünki mən bayaq siz Almaniyanı xatırlatdınız 2-ci Dünya Müharibəsi dönəmində yahudilərin soyqırıma məruz qalması. Amma sonradan təbii ki, Almaniya buna görə üzr istədi. Siz Ermənistan... Yahudilərə kompensasiya verdi. Siz Ermənistandan bu addımı gözləyirsinizmi? Təbii ki, indi bundan danışmaq bəlkə də çox tezdir və bəlkə də gülüş doğura bilər, amma gələcəkdə hər halda Ermənistandan belə bir ağıllı addım gözləməyə dəyərmi? Bilirsiniz, o biz müzakirələr eləmişik. Kompensasiyanın bir çox formalar var. Maddi kompensasiya, üzr istəmək, əvvəlki vəziyyətə gətirib bərpa etmək, restitusiyadır və s. Və Ermənistandan biz bunu gözləmirik. Çünki əxlaqlı siyasət yeridən dövlətlərdə və bunu gözləmək olar ki, hansısa bir xəta nəticəsində, hansısa bir əməkdaşının, hərbiçisinin, bir generalının qanunsuz hərəkəti nəticəsində boğulubsa, onlar üzr istəyə bilərlər. Amma Ermənistan başdan ayağa Türkün və Azərbaycanlının qanına susamış bir dövlətdir və faşist ideologiyası ilə öz gənclərini, uşaqlarını bizə qarşı yükləyən və kökləyən bir dövlətdir. Faşistlərə abidə qoyan bir dövlətdir və bu baxımdan Ermənistanın bu cür addım atmasını könüllü şəkildə mən görmürəm. Çünki onlar heç cür ipə sapa yatmaq istəmirlər. Nə sərhədlərin delimitasiyası, nə sülh sazişi. Düzdür, indi Rusiya-Ukrayna münasibətləri gərginliyində dərhal bəyanat verdilər ki, biz hazırıq hətta o 5 şərti də qəbul etməyə. Bunu zaman göstərəcək. Amma mən elə hesab edirəm ki, bizim beynəlxalq təşkilatlarla və cənab prezidentin o qarşıya qoyduğu məqsədə çatmaq üçün apardığı ki, siyasət var. Bütün tədbirlərdə bu məsələni qaldırır. Ermənistanın iç üzünü açacaq faktları bütün tədbirlərdə açır. O elə o cümlədən Rusiyada səfərdə olarkən TASS informasiya agentliyinin də keçirilən tədbirdə də bu məsələlərə toxundu. Elə ümid edirəm ki, biz daha çox beynəlxalq dəstək aldıqsan, Ermənistan daha çox küncə sıxılacaq və bunu zaman göstərəcək. Amma bugünkü Ermənistanın siyasi hakimiyyəti, ondan əvvəlki 30 il, 20 il, 10 il ondan öncə olan siyasi hakimiyyətlər hamısı belə biraz da kobu çıxsa bir bezin qırağıdırlar. Və Paşinyanın biz 2018-ci ilə Şuşada qol siyah kimi oynamağını unutmamışıq ki, yəni bunlar hamısı belədir. Zaman və şəraitə uyğun dəyişə bilirlər. Şərait bizim, zaman bizim xeyrimizə işləyir. O baxımdan biz çalışmalıyıq. Ruhdan düşməməliyik ki, bu olmayacaq, bunun mənası yoxdur. Biz
maksimum bu tələbləri qaldırmaqla öz siyasətimizi davam etdirməliyik və Ermənistan dövlətinə qarşı bir soyqırım cinayətinin törədilməsi ilə bağlı bir o hərbi tribunalın fərdi qaydada açılmasına nail olsaq, o zaman araşdırma nəticəsində bunun dövlət siyasəti olub olmaması, bunun kimlərin icra edib etməməsi, kimlərin göstəriş verməsi o zaman üzə çıxacaq və təbii ki kompensasiyalar da olacaq. Həm vandal hərəkətlərinə görə, həm torpaqlarımızın işğalına görə, həm də təkcə təzminat dağıdılmış mülklərə deyil, insanların öldürülməsinə görə də təzminat verilməlidir. Və bu, həlak olan soydaşlarımızın 4000-ə yaxın, 3890 soydaşımızın yaxınları, ailə üzvləri sağdırlar və bu təzminat ödənilməlidir. Və təzminatlar sırasında təkcə infrastruktur deyil, eyni zamanda insanların məhvinə yönlənən hərəkətlərə görə də təzminat hesablanacaq və Ermənistana qarşı iddiaların sırasında bu da yer alacaq. Çingiz bəy, məhkəmə prosesi yəni təzminatla mı bitir, yoxsa burada hər hansı bir Ermənistanın indiki və yaxud keçmiş rəhbərliyinə qarşı hər hansı bir cinayət işi də açıla bilər? Əlbəttə, beynəlxalq hərbi məhkəmə, mən fərdi qaydada dediyim, xatırlayırsınızsa 93-cü ildə Milaşeviç və digər hərbiçilərə qarşı açıldı. Ondan sonra Ruanda'da 2004-cü ildə olubdu və 2000-ci Sierra Leone'da və s. Burada hərbi tribunal təzminata yox, cinayət təqibinə baxacaq. Təzminat tamamilə başqa bir məhkəmə perspektivi olacaq və predmet olacaq. Bu hərbi tribunallarda məhz bu soyqırımı törədən şəxslərin cəzalandırılmasından söhbət gedir. Onların həbsini Azərbaycan hüquq mühafizə orqanları yerinə yetirmir. Onu artıq beynəlxalq məhkəmənin nəzdində olan qruplar onu həyata keçirir. Xatırlayırsınız, Milošević həbs olunmuşdu və onu aparıb Haqa'dan, tribunalda, Niderlandda əyləşdirmişdilər və sonra da məhkəmədə dünyasını dəyişdirib, mühakimə edirlər. O baxımdan biz hərbi tribunalın yaradılmasına nail ola biləcəksə, o adamların da cəzalanması qaçılmaz. Çingiz, mən bu məsələyə toxundum, bir daha qayıtmaq istəyirəm. Sabah 31 mart Azərbaycanlıların soyqırımı gününü biz qeyd edəcəyik. Və təbii ki, 20-ci əsrin əvvəllərində törədilən bu soyqırımla bağlı biz 20-ci əsrin sonlarında, yəni son illərdə bir sıra kütləvi məzarlıqlar aşkarlandı və indi də yenə də müasir dövrdə də kütləvi məzarlıqlar aşkarlanır. Tarix təkrarlanır deyə bilərikmi? Bilirsiniz, bir cəzasızlıq digər cəzanın, digər cinayətin törədilməsinə gətirir, çıxardır. O vaxtı 18-ci ildə bir neçə gün ərzində Bakıda, Şamaxıda, Qubada, Naxçıvanda, Gəncədə, Lənkəranda törədilən cinayətlərə Sovet hakimiyyəti göz yumdu. Düzdür, o vaxtı Birləşmiş Millətlər Təşkilatı falan yox idi. Amma hakimiyyətə gələn bolşeviklər bu məsələnin üstündən keçdilər, hətta bizim tarixlərimizə belə, tarixi kitablarımıza belə yazılmağa qadağalar qoyulmuşdu. Və burada zaman keçib. Amma biz təbii ki, bu indi soyqırım məsələlərini ki qaldıracaqsə, biz onda bu pozisiyamızı gücləndirmək üçün 18-ci ildə başımıza gələnləri də təbii ki, faktlardan o sənədlərə əlavə eləyəcək. Çünki bilirsiniz ki, Qubadakı o memorial kompleksə xarici jurnalistlər, səfirliklər, ataşeylər hamısı dəvət olunubdur. Elə bu gündə yer gəlmiş, yəni deyib ki, Milli Məclisin böyük bir qrupu orada ziyarətdədirlər. Və zaman keçməsinə baxmayaraq, biz ermənilərin kimliyini sübut etmək üçün təbii ki, 18-ci ildə baş verən hadisələri də biz sənədlərlə, fotofaktlarla, videofaktlarla o sənədlərin, yəni ittiham edici sənədlərimizin içərisinə qoymağa boşluyuq. Bir də beynəlxalq ictimaiyyətin buna münasibətindən bir qədər danışmaq istəyirəm. Siz bayaq da qeyd etdiniz ki, işğaldan azad olunmuş ərazilərdə minalanmış ərazilərin xəritələri dəqiqliklə qaytarılmayıb. Yəni, verilsə də Azərbaycana, sonradan məlum oldu ki, bu xəritələr Bəli. Amma beynəlxalq ictimaiyyətdən biz buna hər hansı bir reaksiya görmürük, Ermənistana hər hansı təzyiq görmürük. Bilirsiniz, çox təəssüf ki, bu ikili standartlar dediyimiz məsələlər artıq iki yox, daha çox belə standartlara uyğunlaşır. Və vaxtı ilə mən bayaq da qeyd etdim, Ermənistan kifayət qədər cəzalansaydı, sanksiyalara məruz qalsaydı, bəlkə bugün bizim Avropa qitəsində olan Rusiya-Ukrayna məsələləri bu vəziyyətdə olmazdı. Və bir cinayətə göz yumduqda digər cinayət törüyür və beynəlxalq ictimaiyyət susqunluqla, təbii ictimaiyyəti təmsil edən hökumətlər susqunluqla bu məsələyə yanaşdılar. Və indi baxın, Fərrux kəndinin və onun yanındakı yüksəkliyi, Fərrux dağının yüksəkliyini Azərbaycan torpağı ola, bizim suveren ərazimiz ola, bizim ordumuzun nəzarət altına keçməsi, hansı ki oradan bizə təhdidlər var idi, bir çox dövlətləri və təşkilatları qıcıqlandırıb. ABŞ-dan belə ATƏT, Minsk qrupu, Rusiya Müdafiə Nazirliyi və s. Bunlar başa düşmürlər ki, bunlar bizim suveren hüququmuz. Amma bir ya iki gün sonra
orada bu qalıqların aşkar olunmasına hələ reaksiya yoxdur. Və bundan əvvəl də açılmış bizim o digər məzarlıqlara hələ reaksiya yoxdur. Əslində bu reaksiya daha güclü olmalıdır. Mən öz ərazimdə bir dağı, bir yüksəkliyi nəzarətə götürürəmsə, buna reaksiya verirsiniz. Amma orada kütləvi məzarlıqlar varsa və sizin də imzaladığınız o 48-ci il, nə bilim 68-ci il digər o konvensiyalara zid bir və insanlığa və bəşəriyyətə qarşı törədilən bir cinayəti görürsünüzsə və susursunuzsa, bu başa düşülən deyil. Və çox təəssüflər olsun ki, bizim bu cılız, zəif bir qonşumuz əslində dünya dövlətləri tərəfindən çox böyük bir himayə olunurlar və elə bugün də sülh məramlar orada o erməni əsilli vətəndaşların müdafiəsi rolunda çıxış edirlər. O baxımdan biz nə qədər bu cür səpkiləri, təpkiləri görsək də belə ruhdan düşməyə haqqımız yoxdur. Və zaman zaman haqq və ədalətli olduğumuzu dünya ictimaiyyətinə qəbul etdirməliyik. Ədalət hər zaman öz yerini tapır. Təşəkkür edirəm sizə, Çingiz müəllim, çox sağ olun. İstərli tamaşaçılar, Diqqət Mərkəzinin qonağı, Demokratiya və İnsan Hüquqları Komitəsinin sədri, hüquq üzrə fəlsəfə doktoru Çingiz Qənizadə idi. Proqrama Nigar Sabirqızının təqdimatında baxdınız. Bizi izlədiyiniz üçün təşəkkürlər.